Qazax sakini Məmmədova, Səkinə Məmməd qızı müraciət edib ki, bunun həyətiyani sahəsinə qoyulmuş pəncərədən narahatçılığı var. Yəni, xanım narahat olur. Və xanım bununla olaraq Qazax icra hakimiyyətinə, icra başçısına və digər məmurlara müraciət edibdir. Bunun şikayətini də biz xahiş edirik ki, özü açıqlasın. Səkinə xanım, sizin məsələniz bu pəncərə məsələsi nədən qaynaqlanır, nədir məsələ? Mənim qonşu gedib öz həyətinin yarısını satıb, yarısında da oğluna ev tikir. Bəli. Onun pəncərəsini də mən tərəfə qoyuram. Mən deyirəm, ay valla, mən narahat oluram. Mənim siz Rəcəb pəncə... Babaşova müraciət eləmişsiniz? Bəli, bəli, onlara müraciət eləmişəm. Oradan da Günaya xanımla, Tahir bəy, yəni ki, onun müavinləri, o, həmişə onu, mənim müraciətimə pis cavab verirlər, məni aşağılayırlar. Daha doğrusu qovurlar, dəfələrlə ora getmişəm, mənim heç bir şikayətinə baxmır. Şikayətinizə baxmır. Fərhad İskəndərov baş memar, mənə ağzına gələn təhqirama sözlər dedi. Va dedi, yetişinlə məşğul ol, yaxşı edib qoyubdu. Yəni belə çıxır ki, baş memar, bizdə daxil olan məlumatlara görə araşdırdığımız baş memar o Elçin adlı sakinlə o bütün çəkilmiş proyektdə pul alıbdır. Nəsə o alıbdır da, siz də ifadə elədiniz ki, bu pul almışdır. Elə mi, yəqin onun əsasında olubdur? Allahı bilsin, özü bilsin, mən də elə işitmişəm. Bilmirəm, mən də elə işitmişəm. Yəni ki, dəfələrlə müraciət edirsiniz, şikayətinə də baxmır. Mən... Siz də bizə müraciətinizə bildirirsiniz ki, yəni bu ictimailəşsin və buradan vitiya prezidentinə müraciət edirsiniz ki, sizin şikayətinə baxılsın. Baxılmır, hə, mən elə şikayət edirəm. Bu məmurlardan mən çox şikayət edirəm. Qazaxdakı məmurlardan. Başqa özünüzün iradlarınız, fikirləriniz ya bir vitiya prezidentinə müraciət mi eləmək istəyirsiniz? Qarşı eləyik, qısaca məlumat. Bəli, bəli. Və mən müraciət eləmək istəyirəm ki, bunlara bir əncam çəksin. Məmurlar bizə yaxlayır. Yaxlayırlar. Başqa sözləriniz elə, var? Elə budur şikayətim, ürəyim şikayətlə doludur mənim. Aydın. Nə vaxt var, nə də ki, heç kəsə vaxt etməyəcək. Ancaq sizin narahat eləyən məsələ həyətiyanı sahənizə qoymuş pəncərə. Pəncərədir. Və bunun da belə başa düşdüm ki, mən şəhərin baş arxitektoru və birinci Mavin Gülayə xanım və Tahir müəllimlə düzülüb qoşulmuş şeydir ki, sizi orada məsələnizi həll eləməyiblər və qarşı tərəfdən də nəsə aldıqları haqqı hesabdır. Bilmirəm, valla, bax, İndi... düşmənçilik edirlər. Üçü də məndən düşməndir. Onlar bir-birinə arxasında durub məndən düşmənçilik edirlər. Az qalır məni rayondan çıxardırlar, sizi... döyərlər. Sizin başqa suallarınız var mı? Bir sualım bunlardandır, şikayətdə. Müraciətiniz var mı? Bəli, müraciətim var prezidentə, ondan sonra Mehriban xanıma ki, Gülayə xanımı, Tahir bəyin məni əyəxlamağına, Fərhad bəyin mənə pis-pis sözlər deməyinin qarşısını alsın. Mənim yəni, işim, bir də ki, o pəncərəyə götürürsün. Biz belə başa düşdük ki, Qazax rayonunda məmurlar xalqın heç bir fikirlərinə, heç bir şeylərinə qulaq asmırlar və öz özləri üçün yaşayırlar, öz cibləri üçün yaşayırlar. Xalqa yaxlayırlar, dəfələrlə prezidentimiz, gözəl prezidentimiz deməyinə baxmayaraq ki, ay məmurlar, cəmaatla yaxşı dolanın, cəmaatın, onlar siz onlara kölə kimi baxmayın, ancaq ki, yenə bunlar öz bildiklərini eləyir. Amma Qazax rayonunda onun əksinə də sizin dediyinizə bəli, görə bəli, ki, yəni heç məmurlar bəli, qanunları pozdurlar, bəli, mən çox şikayətçiyəm, çox öz şəxsi mənafiylərinə çalışırlar. Bəli, mən çox şikayətçiyəm, mən bu yaşımda mən... Bütün günü mən ağlayıram bunların əlindən. Biz də elə bu Səkinə xanım da müraciət elədiyi üçün bizimizə, biz də xahiş edirik ki, orqanlara ki, dövlət başçısına və vitiya prezidenti Mehriban xanıma ki, xanımın səsini eşitsinlər və bunun işinə haqqla, ədalətlə baxsınlar. Diqqətinizə görə çox sağ olun.